Azərbaycan qadınları dünyada ən az siqaret çəkən qadınlardır. Buna görə çox sevinirəm və ümid edirəm ki, sağ əlləri kişilərin başında olacaq. Çünki bizdə siqaret çəkən kişilər kifayət qədər var və saylarının azalmasını istəyirəm. Yəni cins məsələsi deyil. Kişi də, qadın da ikisində siqaret çəkməsinə qarşıyam. Çünki bu çox zərər verici bir şeydir. Qadın siqaret çəkməz, kişi siqaret çəkməz demirəm. İkisi də siqaret çəkməməlidir. Bəs necə oldu ki, bu zərər verici bir şey bu qədər məşhurlaşdı? İlk olaraq 19-cu əsrdə sənaye inqilabından sonra siqaretin hazırlanması çox bəsitləşdi. Bununla da bütün Avropaya yayıldı. Daha sonra isə 1-ci və 2-ci dünya müharibələri baş verdi. Bu savaşlarda da əsgərlərin stressini azaltmaq üçün mükafat olaraq siqaret verirdilər. Pulsuz. Yəni stresi azalsın, daha yaxşı döyüşsün deyə. Daha sonra da bu asılılıq yaradır, nikotin var. Onlar evlərinə dönəndən sonra milyonlarla keçmiş əsgər olmuş şəxs siqaretdən istifadə etməyə davam elədi və beləliklə bir növ siqaret daha çox yayğınlaşdı. Ardıcı isə film sektoruna bunu daşıdılar və mediada siqaret çəkmək cool bir şeymiş kimi insanlara göstərməyə başladılar. Yəni siqaret çəkən daha cool vibe var, daha üstündür belə, dünya vecdanır falan. Bilirsiniz də səfeh şeylər. Onların hamısında zamanla media formalaşdırdı, reklam agentliyi özlərinə götürdü. Nəticədə insanlar siqaret çəkməyi həm də üstün olmaq, heç nəyə vecdan olmaq, həm də maskülen olmaqla əlaqələndirdilər. Yəni siqaret belə damaqda şəkillərlə də bunu bacardılar. Bir çox aktrisa və aktyor da bu yolda böyük rol oynadı. Daha sonra isə yaranan bir asılılıq şəhərin də stressli həyatı ilə toqquşandan sonra bum elədi, daha çox insana yayıldı. Çünki bizim yaşam tərzimiz qədim dövrə nisbətən daha stresslidir. Çünki şəhərdə yaşayırıq. Ekosistemimizə uyğun olmayan bir məkanda yaşayırıq. Buna görə də siqaret virusunun burada yayılması daha əlverişlidir. Azərbaycandan sonra ən az siqaret çəkən qadınlar isə həm Hindistanda yaşayır, İndoneziyada yaşayır və Çində yaşayır. Yəni dünyada ən az siqaret çəkən qadınlar Hindistanda, Azərbaycanda, Çində və İndoneziyada yaşayırlar. Ümid edirəm ki, bir yumunu kişilərlə bağlı da çəkəcəm.